nın birinci yarısında dişimizə vurmaq üçün Influensa demə Qoq ilə birlikdə bu sualları seçmişik. Sağ əlim solumda, sol əlim sağımda. Anthony Blinken niyə Azərbaycan və Ermənistanın xarici işlər nazirləri ilə şəklini Elsa Seyidxan'ın mantiqi ilə çəkdirib? Simpsonlar qəlat edir. Ermənlərin köhnə ses rolikləri reallaşmaqda davam etsə, başqa nələr olacaq? Bacı-bacıya kən gəldik. Ermənistanda kərimə dövləti necə qurulur? Hamını bəzər özü üllük gəzər. ABŞ-də məşhur teleapardcılar nəyə görə işdən qovuldular? Bu həftə Rusiyanın xarici işlər naziri Sergey Lavrov Amerikalı həmkarına zəng vuraraq belə deyə bilərdi. Antoni Antoni, sən mənim irəyimə yaralanmışam. Azərbaycan-Ermənistan normallaşması Kleopatra deyil ki, Antoni naqam qalsın. Ona görə bu dəfə kiminsə yaralanmaq riski doğrudan da böyükdür. Xeyirə yoxdur. Onsuz da axırda Oktavian Avqustun istədiyi olacaq. Hazırda maydır. Avqust özünü yetirənə qədər iş işdən keçə bilər. İndi Rusiyada hansısa jurnalist gözləyir ki, Arlington-dakı bir neçə günlük danışıqlar bitsin, o da bu haqqdakı yazısına belə bir başlıq qoysun. Blinken wished com. Blinkenin adı elədir ki, başlıq qoymaq texnologiyası istəv istəməz Blin sözü ilə assosiasiya qurmağı tələb eləyir, amma tamamilə mümkündür ki, bu dəfə Amerikanın gündəsi küt getməsin. Arlington hardan çıxdı? Onlar Vaşinqtonda görüşməyiblər ki, Arlington maraqlı yerdir. O Vaşinqtonun Lapiyanında Potomac çayının anrı tayında balaca bir şəhərdir. Bakı ilə xırdalan kimi, amma çox simvolik şəhərdir. Pentaqonun əksər institutları, araşdırma mərkəzləri, o cümlədən məşhur icahan əfsanəvi DARPA orada yerləşirlər. Amma Arlingtonu dünyaya tanıdan sössüz ki, onun well-known qəbristanlığıdır. Hollywoodun həlbi mövzuda çəkilmiş çox nadir filmi olar ki, orada Arlington qəbristanlığı göstərilməsin. Yaşıl çəmənlikdə səliqə ilə düzülmüş balaca ağ başdaşlarına dünyada az qala hamı görüb. Fantastik filmlərdə hətta öləm mutantları və robotları da aparıb orada basdırırlar. Yəni Arlington adı az qala elə hərbi qəbristanlıq yaxud bizim anlayışla desək şəhidlər xiyabanı sözünün sinoniminə çevrilib. Dayan görüm, sən bu söhbəti Həlafı ilə danmaq istəyirsən. Hə, valla hələ ki söhbət məni fırladır. Demək istədiyim fikrə gəlib çıxa bilmirəm. Məsələ ondadı ki, son vaxtlarda AB şeyinin dövlət departamenti də Arlingtonda özünün təhsil-təhsil mərkəzini yaradıb. Yəni eyni şəhərdə həm hərb var, həm də sülh. Həm müharibədə ölənlərin basdırıldığı qəbristanlıq, həm də müharibənin qarşısını almağa xidmət etməli olan diplomatiyanın institutları. Görüşün məhz bu şəhərdə keçirilməsini təşkil etməklə Amerika sanki Ermənistana deyirdi. İndi özün bax da. Niyə məhz Ermənistana? Bəlkə elə bizə deyilmish. Mən əsla qəti, yəni bilmərlə, nə vaıda və heç bir halda ABŞ-nin Azərbaycanı Ermənistandan daha istiyi yanaşdığını demərəm, düşünmərəm, buna inanmaram. Amma məsələ ondadı ki, hazırda oyun çox qarışıb. O qədər qarışıb ki, hətta cənab Blinken, George Schulz mərkəzində boynuna züm nar asıb iki rükət namaz qılsa belə təəccüblənmərəm. Herthand onun öz Twitter hesabında paylaşdığı 4 şəkildən ən azı 3-ünə nə gizlədim, müəyyən qədər təəccübləndim. Mən bədən dili mütəxəssisi falan deyiləm, amma elə şeylər də var ki, onları başa düşmək üçün sadəcə həyat təcrübəsi və müşahidə qabiliyyəti bəs eləyir. Məsələn, bu mənzərəyə baxın. Təsəvvür elə ki, hansısa məclisdə kimə səs əsəbləşmisən, ona tərfəq edəndə qabağını kəsən yoldaşa desən ki, çəkil qırağı bu dəqiqə o ləpəşə ovucun içi ilə sifətin yüksək sürətlə toqquşmasını yaratdığı effekti praktikada başa salacaqsan. Həmin yoldaş da ərklə sənin qabağını kəsərək qollarından yüngüldcə tutub üzünə bir növbətçi təbəssüm ifadəsi verir və deyir ki: "Əş, sən canın baş qoşma, tayın zadındır. Bu dəqiqə özüm hər şeyi həll eləyəcəm. Sən 2 dəqiqə səbirli ol qadası." Yəni bu şəkildə Blinkenin durduğu vəziyyət səbirli ol, gör qaqan nağayılacaq pozasıdır? Hə. Yaxşı. Bəs qaqan nə etdi? Növbətçi şəkllə baxaq. Ararat Mirzayan, yaxud Dostumuz hərbi ekspert Ədalət Verdiyevin sözləri ilə desək, Ağrıdağ Mirzəli böyüyün yanında kiçik pozasındadır. Bu kadrı belə oxumaq olar. Müəllim, sən ağsaqqalımızsan, mən ölüm gör nə edəmək olur. Amma ən maraqlısı əlbəttə ki, 3-cü şəkildir. Ona görə yox ki, Blinken orada Alendelona oxşuyur. Ona görə ki, Ağrıdağ Mirzəli Buzda Paşinyana oxşayır. Doğrudan da adətən Paşik Ürəyəcə olmayan danışıqlarda belə sifət alır, amma yox. Şəklin ən maraqlı cəhəti bu deyil. Ağrıdağ Mirzəli Anthony Blinken-in sağındadır, Ceyhun Bayramov solundadır. Amma bu zaman Blinken sağ əli ilə solundakı Bayramovun əlini tutub, sol əli ilə sağındakı Mirzayanın, yəni sağındakı həm də soldu, solundakı həm də sağdır. Elsa Seyidxan demişkən, bir əlim sağımda, bir əlim solumda. Maraqlıdır. İndi Blinken-in sağ qulağı qaşınsa, onu hansı əli ilə qaşıyacaq? Hə? Qulağı qaşınsa, Vedant Patel gəlib qaşayacaq. Boş yerə maş alınmır ki. Mən nazirlərin yerinə nəsa deyə bilmərəm. Onlar danışıqların gedişatına öz qrafiklərinə uyğun şəkildə özləri aydınlıq gətirəllər. Laçın dəhlizindən insanların və yüklərin keçməsi barədə suala gəlincə isə deyə bilərəm ki, sual əvvəlki kimi aktualdır və biz bu məsələni qaldırmaqda davam edirik. Görəsən, necə qaldırdılar? Ümumiyyətlə, artıq bitmiş bir məsələni necə qaldırmaq olar? Mənim bir vəsiyam var. Laçın dəhlizində əl tutmağa yer yoxdur, ancaq bir dənə balaca deşik var. Əl girmir, amma 2 barmaq gedir. Ancaq belə. Laçın dəhlizi məsələsini başqa heçcür qaldırmaq mümkün deyil. 2 barmağı tutursan, sonra da onun birini birinə bükürsən. Əfir olduğu üçün mən göstərə bilmirəm. Olur al sizə laçın dəhlizi. Bunun belə olduğunu artıq hər kəs başa düşür. Ona görə də Erməni fəallardan biri Blinken ilə görüşdən olan fotosunun altında onun yanvarın 23-də yazdığı twiti paylaşmışdı. Həmin twitdə cənab Blinken deyir ki, prezident İlham Əliyev Laçın dəhlizində gediş-gəlişin bərpasının vacibliyini söylüyüb. Yanvarın 23-də. Nəticə budur, Laçın dəhlizi yoxdur. Onun yerində Azərbaycanın sərhəd buraxılış məntəqəsi var. Üstəlik bu həftə Orada rentgendə qoşaşdırılıb səfaratçıların davağı sancanda gedib rentgendən keçib üzəyə yana gedə bilərlər. Yəni ermənlərin xahişi ilə məsələ bir dəfə qaldırlanda nəticəsi belə olub. Ona görə 100 dəfə düşünsünlər bu məsələni ikinci dəfə qaldırmaq onlara doğrudanmı lazımdır? Müasir ezoterika həvəskarları kvant fizikasının anasını ağladandan və Niels Bohr ilə eyni şeyini qəbirdə bir neçə dəfə fırladandan sonra belə bir hökm çıxarddılar ki, fikirlər maddiləşir. Necə soruşanda isə cavab verdilər. Kainat fikirlərə cavab verir. Mənim əvvəllər bu düşüncəyə ağız büzdüyüm olub, amma daha heç bir şək şübəm yoxdur. Fikirlər doğrudan da maddiləşirmiş. Ona qalsa çida tamaçox şey elidir. Amma maraqlıdır ki, səni belə təsirləndirən nə olub? 44 günlük müharibə bitəndən sonra Paşinyan özünün legitimliyi məsələsini həll etmək üçün növbədən kənarı səsqi keçirdi. Həmin səsqdə Robert Kaçaryan'ın komandası bir neçə rollik hazırlamışdı. Rolliklərdə göstərilirdi ki, əgər Paşinyan Ermənistanın baş naziri olarsa, nələr baş verəcək. Həmin çatıqlarda göstərilənlər o qədər dəqiqliklə reallaşırlar ki, hətta Simpsonlar da qələt eləyir. 1-ci bölükdə Azərbaycan polisinin erməni sürücünü saxlayıb sənədlərini tələb etməsi göstərilirdi. Həqiqətən də bu gün Azərbaycanın күз orqanları erməniləri yoxlayırlar. Düzdür. Hələ ki bunu polisimiz etmir, amma polisimizin edəcəyi gündə uzaqda deyil. Qarabağdakı erməni vətəndaşlarımıza bir məsləhətim var. Azərbaycan dilini öyrənməyə bu cümlədən başlayın. Bəli, reis. Bir qələt də eləmişəm sırt çıxım gedim. Bu cümlə sizə çox lazım olacaq. Ey bax buna. İlin лайфакы da demək olar. Digər roliklər daha marağlıdır. 2-ci sətirdə Paşinyanın hakimiyyəti dövründə pomidorunu xaliscə sata bilmədiyi üçün donuzlara tökən erməni kəndlisi təsvir olunmuşdur. Bu gün həqiqətən də Paşinyanın qərblə geosiyasi mazaqlaşması Rusiyanın faktiki olaraq Ermənistanın kənd təsərrüfatı mallarının idxalına məhdudiyyət qoyması ilə nəticələnib. Əgər 2 rolik bu qədər heyrətamiz dəqiqliklə gerçəkləşə bilirsə, düşünməyə tam əsas var ki, Üçüncüsü də reallaşacaq. Üçüncüdə nə var idi ki? Üçüncüdə bir erməni qadın mətbəxdə iş görür. Onun qızı isə oturub dərs oxuyur. Qızın dəsliyində ermənicə yazılıb. Şuşa qədim Azərbaycan şəhəridir. Belə məlum olur ki, onlar Azərbaycanın vətəndaşlarıdılar və qız Azərbaycanın ermənilər üçün hazırladığı dərsliyi oxuyur. Əslində bu çağırışda göstərilən reallıq da artıq yüklənmə prosesindədir. Ona görə həqiqətən fikirlərlə ehtiyatlı olmaq lazımdır. Birdən kainatın keyfinin yaxşı vaxtına düşər və qayıdıb amin deyər. Bu həftə polis İran adlanan 1001 xırdavat anbarına məxsus daha bir dəstə avtofanı sərhəddə müsahidələ straflılar. Daha 16 nəfər İran agentini saxladı. Mən şəxsən İran kəşfiyyatını bədii zövqümüzü korladığına görə beynalxalq məhkəməyə verməyə hazırlaşıram. Əvvəllər agent deyəndə adamın gözünün qabağına xarizmatik, yaraşıqlı, şəkil kimi obrazlar gəlirdi. Məsələn, James Bond, Ethan Hunt, Jason Bourne, Evelyn Salt Ceyran, nə bilim, Nikita, Çingiz müəllimin xətinə dronqonu da bura əlavə eləyirəm. Necə obrazlar idilər, pərvərdigar, bıçaq tiyəsi kimi parparlıırdılar. -par Amma indi agent deyəndə adamın gözünün qabağına kim gəlir? Pilli, qarınlı, əmmaməli, üzü tüklü, gözləri bərəlmiş, biraz da hallı marqinallar. Kərimə dövlət, Hüseyni Yun təşkilatı Əlində Zülfüqar qılıncı tutan bu yoluğa baxın. Mən öz balaca dünyamda agent obrazını formalaşdırmaq üçün nə qədər filmlərə baxmışam, nə qədər kitablar oxumuşam, amma sonra etlumat gəlib özünün tiyan altından çıxmış agentləri ilə bütün bədii fantaziya dünyamı darmadağın eləyir. Hətta agent Johnny English belə, bunlara baxanda əməlli başdı ciddi personajdır. Austin Powers də Agent dediyin sanballı bir işlə məşğul olarlar da, dünyanı xilas eləyər. Nə bilim, böyük kriminal sindikatlardan başını azad. Yaxşı, bunlar nəyin illər? Azərbaycanda dini radikalizmin təbliqinə və digər pozuculuq fəaliyyətinə cəlb edilən 16 nəfər dini anlayışı olmayan narkotik alüdəçilərini başqa-başqa şəxslərin əliylə yardım adı altında əməkdaşlığa cəlb edərək narkotik vasitələrin satışını təşkil etməklə Kərimə dövlətinin əlaqələrini dərinləşdirməyə çalışıblar. Əsasən İrandan idarə edilən Deni siyasi mərkəzlərin tapşırıqlarını yerinə yetirən şəxslərin məqsədi narkotik alüdəçilərini, xurafata meylli şəxsləri öz şirki niyyətlərinə alət etmək olub. Həmin o Kərimə dövlət Ermənistanda artıq qurulur. Şəkildə gördüyünüz polkovnik Nelli Duryan Ermənistan polisinin Baş cinayət axtarış idarəsinin yetkinlik yaşına çatmayanların hüquqlarının müdafiəsi və məişət zədəçiliyi ilə mübarizə şöbəsinin keçmiş rəisidir. O bu həftə həyecan təbili salaraq bildirib ki, Ermənistan məktəblərində narkotiklərin yayılması qorxulu hal alıb. Şagirdlər, hətta az yaşlı qızlar belə rahat şəkildə narkotika əldə edə bilirlər. Bunun qarşısını almaq üçün polkovnik Dudyan xüsusi strateji proqram hazırlamağa çağırılıb. Hələ bu harasıdır? Birazdan Erməni məktəbliləri çək nəşəni qoy tüstüsü dağlara yayılsın. Mahnısını da oxuyacaqlar. <laughs> İranla bacı olanda düşünmək lazımdı ki, bunun axırı nə ilə qutaracaq. Ona görə də dözün, bacı-bacıya tən gərək. Tehran'da gözəl anlayırlar ki, ağlı başında olan heç bir xalq, heç bir insan İran'a rəğbət bəsləyə bilməz. Ona görə də ilk növbədə onların ağlını başından necə çıxarmaq haqqında düşünürlər. Bizdə İran'a hələ də rəğbət bəst edən yəni insanlar qalıbsa ola da demək istirəm. Baxın, öz bacısına bunu eləyən gör sənə nə edir. Bir ölkə dünyaya nə isə həddindən artıq ixrac eləyəndə nə baş verir? Düzdür. Həmin şeydən özündə qalmır. Vərazı deyim. İran hər yerə şey ixrac eləyir. Amma bir ucdan da dalı gəlir. Yox, bu o şeydən deyil. Belə məlum oldu ki, demokratiyanı və söz azadlığını çox ixrac eləyəndə azalırmış. A5Ş-in təcrübəsinin göstərdiyi kimi. Mənim qulağzımı açmada özünüz istədiyiniz mövzularda danışa bilmirsiz, amma ona-buna laq eləyirsiniz. Burdaca saxla. E, gəl E, istədiyim mövzuda danışmaq məsələsinin üstündə biraz dayanaq. Bax, bu yoldaşı hətta Amerika kanallarını sıx izləməyən insanlar da əminəm ki, 100% tanıyırlar. Fox TV-nin aparıcısı Tucker Carlson ən cəsarətli jurnalistlərdən biri sayılır. Onun müxtəlif mövzularda fərqli çıxışları sosial şəbəkələrdə, Telegram kanallarında geniş yayılırdı. Xüsusilə də Biden administrasiyasını sərt tənqid eləyirdi. Buna görə onun Fox TV-dəki mitlini artıq Atıpları çöle. Carlson uçarken son tweetinde böyle yazıp... Amerika mediasında gələcəyimizi müəyyən edən ciddi məsələlərin müzakirəsinə qadağa qoyulub. Söhbət vətəndaş azadlıqları, elm, demoqrafik dəyişikliklər, korporativ güc, təbiət ehtiyatları kimi mövzulardan gedir. Amerika mediasında bunlarla bağlı müzakirələrə icazə verilmir. Hər iki partiya özləri üçün nəyin faydalı olduğunu razılaşdırıblar və başqa hamını susduraraq birlikdə hərəkət edirlər. Belə görünüb ki, vəziyyət həqiqətən ağırdır. İndi biz dünyanın humanist ölkələri gələ yığışıb vaxt ilə Amerikanın İsrafçı Əli açıqlıqla ixraz etdiyi söz azadlıqlarını toplayıb özünə geri qaytaraq. Bəlkə onda televiziya jurnalistləri istədikləri mövzularda rahat danışa bilərlər. Burada çox vacib bir məqam da var. Əgər Tucker Carlson məsələn CNN-dən uzaqlaşdırılsaydı, bunu hərdəsə bəlkə də başa düşmək olardı, çünki hər halda CNN indiki administrasiyanı dəstəkləyən kanaldır. Carlson isə Müxalifət kanalı saylan və ənənəvi olaraq respublikacılara yaxınlığı ilə bilinən Fox TV-dən qovulub. Yəni Amerikanın hətta müxalifət kanalında belə hakimiyyəti limitsiz tənqid etmək mümkün deyil. Əvvəlcə tarif qaldırıldı, limit qoyuldu, sonra isə qazını bir dəfəlik kəsillədi. Və bu məhz ölkə yeni prezident seçkisi kampaniyasına hazırlaşarkən baş verir. Hələ maraqlı şeyləri desən çox görəcəyik. Sadəcə səbirli və möhkəm olmaq lazımdır.